probleminiz nədən ibarət? Mənim problemim oğlu, mənim problemim iki dənə rüşvətxor hakimlərdəndir. İki dənə rüşvətxor hakimin çıxartdığı ədalətsiz qanunlardandır. Və buna görə də bu günləri istəyirəm ki, Respublikanın hüquq mühafizə orqanlarına, prezidentə düşdüyüm, evladımla özümün düşdüyüm şəraiti onlara çatdıram, xalqımıza çatdıram, dəstək olmaqlarını istəyirəm. Başqa, bundan başqa nə deyə bilərəm? Mənim 60-a yaxın yaşım var oğul. Bu iki dənə hakim, inanın Allaha, öz xalqının sadə insanlarına vicdana and olsun ki, soyqırımı elan edir. Bunlar nə Allah, nə hökumət, nə prezident, nə qanun. Rəhmətli Heydər Əliyev cənablarının sözü olmasın, ulu höndərin. Balaca padşahlardır. At oynadırlar. Cəmaatın evini, eşiyini əlindən alırlar. Vətəndaşlığı bizə qalıb, onu da əlimizdən alıblar. Nə qeydiyyatımız var, nə əlimizdə şəxsiyyət vəsiliyyəmiz var. Bas Məmmədi hökm çıxardır. Bunların evladı yoxdur mu? Bunların qız balası yoxdur mu? Bunlar niyə bu qədər şərəfsizliyə edirlər? Niyə bu qədər dövlətə, dövlətçiliyimizə, prezidentimizə belə nankördülər? Ay oğul, 2016-cı, 2017-ci ildə mənim başıma gələnə baxın. 25 yaşlı anasız böyütdüm, mənim himayəmdə olan qız evladımın iddia ərizəsi ilə Qazax və Gəncə apellyasiya məhkəmələrinə müraciət eləmişik ki, mənim, yəni ki, qızım müraciət edirdi ki, mənim bir vətəndaş kimi, bir Azərbaycan gənci kimi haqqımı, iddiamı tənzimlə, yəni mənim müdafiə ilə, mənim haqqımı qoymayın tapdalanmağa. Bunlar ikisinə döndüyüm Qazax rayon məhkəməsinin hakimi Qurban Abbasov və Gəncə apellyasiya məhkəməsinin hakimi Loğman Süleymanov. 25 yaşlı bir gəncin iddiasını ərz edir ki, ərzəsini isə rədd edir ki, varisliyini rədd edir ki, sən təmin eləmirəm. Bu nətərdir, nətər təmin eləmirsən? Mən o evdə doğulmuşam, bu evdə anadan olmuşam, anam rəhmətə gedir, anamın evidir. Mən oradan bağçaya getmişəm, mən oradan məktəbə getmişəm. Siz nankörlər, sən bu uşağı ortada qoyursan, vəsiqəsiz qoyursan, kimliksiz qoyursan, heç harda qeydiyyatı olmayan Allahın umuduna çölə atırsan ki, rədd ol. Sən büyündən, sən bu Qazax rayonunda yaşamamalısan. Mən başa düşə bilmirəm. Biz nə Bonapart Napoleonun dövründə yaşayırıq, nə də ki, Gorbaçov Hitlerin, nə də ki, Stalinin rejimində yaşayırıq. Belə, bu fakt Stalin rejimidir. Belə, şərəfsiz, ləyaqətsiz, prezidentinə, hökumətinə nankör çıxan, tolerant bir dövləti, müstəqil bir dövlətin hüquqlarını pozur, camın bir 25 yaşlı gənc, sabahlı bir qızı atır çölə ki, get, yaşa. Bu nə deməkdir? Belə Allahsızlığı olarmı? Belə vicdansızlığı olarmı? Kimə sözünü deyirsən, hansı rüşvət istəyir? Biz qorxumuzdan Ali Məhkəməyə müraciət edə bilmirik ki, belə şərəfsiz, pulgir, rüşvətxor, mundar, vətən xainləri Ali Məhkəmədə də var. Nə varaq, vətənimizdən harə qaçaq? Sen ona vətəndən harə qaçacaq biz? Əlimizdə kimliyimizi, vətəndaşlığımızı təsdiq edən vəsiqəmiz yox, qeydiyyatımız yox, hara qaça bilərik? Belə vətəndaşı, belə Azərbaycan vətəndaşı olmaq olar. Belə nankörlərə, bu dinc insanları umuduna qoymaq olar. Bunlar cəmaatın qanını sorurlar, bunların gözünü qan örtüb də, ay oğul. Ay millət, ay cəmaat, ay dövlət başçısı, ay hüquq mühafizə orqanları, inanın Allaha, bunları bir aparın ya qoduxluğa basın.
Aya da bunları xalqın canından, dövlətin canından hiss edin. Bunlar bizim yamaqdılar. Bizim millətimizə, ölkəmizə, dövlətçiliyimizə, gələcəyimizə, Azərbaycan gəncliyinə ləkədilər. Bunlar yaltaq, türküdən qorxaq. Gəlib oturubdular vəzifə başında, cəmaatın haqqını yiyir. Yarım əsrdən artıq o evdə özüm yaşamışam. Evin tək oğlu olmuşam, evin bir oğlu olmuşam, bir ananın bir balası olmuşam. Mənim dövlətin anama verdiyi evi götürüb verirlər, şərəfinin ləyaqətini satmış Şəmkir rayon Sabirkənd kəndində 1958-ci ildə anadan olmuş evladımın ögöy anası və onun bir şərəf qardaşı İbrahimov İbadət İsaoğlu mənim verdiyim etibarnamədən istifadə edib mənim anamın evini tutub bunlara veriblər. Bu nətər qayda qanundur? Mən deyirəm, ay hakim, bunlar cinayətkardır. Analığa, insanlığa dəxli olmayan bir insanlar mənim anamın evini mənim etibarnaməmlə satıblar. O anada mənim evladımın həm anasıdır, həm nənəsidir. Mənim anam rəhmətlik, ölümündən əvvəl mənim bu şikayət etdiyi qızım, ərzəsinə baxılmayan qızımı evladlığa götürüb. Mənim evladım 1993-cü il təvəllüdlü balam mənim anamın həmi nəvəsidir, həmi də rəsmi olaraq evladlığa götürülmüş balasıdır. İndi bunlar, bu hakimlər belə ədalətsizlik edir. Mən ona görə belə deyirəm ki, bəli, bunlar rüşvətxordur. Bunlar bizim tolerant, müstəqil ölkəmizin vətən xainlarıdır. Bircə dənə bunların qalıb bir dənə sözü, bir dənə qalıb bu belə hakimlərin bir dənə yolu bu qalır ki, axırda deyərlər ki, başı bilirsiniz nə var, başı siz azərbaycanlı deyilsiniz, azərbaycanlısınız, rədd olun, ölkəni tərk edin. Gedin boğazına kəndir götürün, atın özünüzü dənizə məhv edin. Siz Azərbaycan xalqı adlı insan, vətəndaş yoxdur bu ölkədə. Ya da adımızı ya martirasiyan qoyaq, ya saksiyan qoyaq. Başımızı girəliyək, nətər girəliyək, nətər hüquqlarımızı kimdən istəyək. Çox görüntülü istəmirəm. Əgər bu dövlətdə mən eşidən hüquq mühafizə orqanlarına üzümü tuturam. Bir vicdanlı ziyalı varsa, xahiş edirəm, özüm cəhənnəm, evladımın hüquqlarının bərpa olunmasını təmin edəsiniz, dəstək olasınız. Mən Dövlət Təhlükəsizlik Xidmətinin rəhbərinə, baş prokurora, Ədliyyə Naziri Fikrət Məmmədova, Respublikanın Ali Məhkəməsinin sədri Ramiz Rızayev cənablarına müraciət edirəm. Əgər bu insanları müdafiə edib, bu işə baxmayanlar olacaqsa, çox xahiş edirəm. Bilin ki, onların özü də rüşvətxordur, həm də vətən xainlarıdır. Bunlar xalqı üz-üzə qoymaq istəyirlər. Xalqı, dövlətçiliyi bir-birindən üz-üzə qoymaq istəyirlər. Bunların məqsədi budur. Xahiş edirəm, mənim evladımın hüquqlarının bərpa olunmasına, evladıma dəymiş ziyanı ödəməsinə köməklik edəsiniz. Bu şərəfini itirmiş iki hakim iki dəfə mənim evladımın intihar eləməyə səbəbkar olublar. Çox xahiş edirəm. Üzümü tuturam burdan Azərbaycan Respublikamızın çox hörmətli, möhtərəm cənab prezidenti İlham Əliyev cənablarına. Cənab prezident, sizdən çox xahiş edirəm. Mənim evladımın düşdüyü bu vəziyyəti nəzərə alıb, hüquqlarının təmin olunmasına, bir 25 yaşlı gənc bir qızın dəstəkləməyinizi xahiş edirəm.